Herkese salam Triginta Septem kanalında Black Myth Myth neyse ondan Wukong oynuyor kısa benet. Ya ben hem Şeki kimi Septem ve hatırladım ki bu oyun seriyası Kral Games'in sponsorluğunda reallaşdı. Yani kısaca Kral Games bize bu oyunu təşkil elədi ve biz bu oyunu oynuyoruz ve siz de bu seriye bakırsınız. Hatırladım ki Kral Games Online oyunlar mağazasıdır. Esas da PlayStation için ve gördüğünüz gibi ben rahat oynuyoramsa ve bütün progres benim hesabıma yazılırsa demeli hakikaten de keyfiyyatlı bir xidmət gösterirler. Çünkü nesil problem olsa sizi ilk özünüz görəcəksiniz burada. Oyunun ortasında burası atacak hesabımı. Vəssalam. Ama öyle bir problem yoktu diye özünüz görürsünüz ki her şey tam zamanında, hamısı problemsiz. Bla! Diye. Demeli 2 məqam, 1 xəstələnmişəm, necə deyirlər üstünüzə sağlıq. İkinci, bir həftədir ki bu oyunu oynaya bilmirəm işə görə. Ona görə ola bilər ki oyunun videonun əvvəlində biraz nubluq edeyim. Bəri başdan deymişsə. Getduq. Hanı o xiyar oradan bayaqdan bizi güllərləyən. Hoppa, nəsə update gəldi. Hop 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 hop, amıq. Dedim axı nubluq eləyəcəm oyunun əvvəli. Deməli, yəqin ki hamınız gördünüz PlayStation 5 Pro'nu, hansı ki $700 demək olar ki heçinə vermir. Hər şeydən prosta biraz daha da artırıblar və salam. Kim ki PlayStation 5 Pro'nu almağa planlaşdırır rəylərdə yazsın. Desin görək necədir, dəyərmi $700? Bilək, mənə hələ ki PlayStation 5 özümkü bəs eləyir. Bəlkə ölkəyə gəlsə və münasib qiymət olsa, bəlkə. Xaricdən çünki onu alıb gətirmək. Salam mələk. O! Atasıçan. Bu nədir? Bu da. Hayata hayat, o her şeyin ödeyecek karıç. Sadece. Ne çağırdı ki bu? Sen de Necdaha zat çıkmasın bir. Oy bile. Birinci prens, ha biz ikincini öldürmüştük. Bu bunun oğludur. Oğul, senin kardeşin yoktu artık. Kömək elə mənə və onun və öz günahlarını təmizlə. Yox, sənin başın xarab olur. Get meymunu tut. Mən sənin atanam. Oy da. Yedi, sən öl yedi. Sən öl dədəsini yedi. Sən öl dədəsini yedi. Oy da. Neyse başladık. Dediğim kimi bir 3 dəfə öləcəm burada. Çünkü oy bilər. Onu gözləmir. Ha yekə rəqiblərlə dalaşmaq çox problemlidir. Çünkü görmürsən çünkü. Hova! Yekə rəqiblərlə siz ekrana sığmır, başa düşürsün. Sığmırlar ekrana. Bak baba cındıra bak. Quyruğuna zada bak bunun. Hova! Di get brat, di yan. Brat neydi? Hemen ilana brat dedim. E ilan nedir ki sana? Hep kelle koy bir tane. Ay yok. Bunu biz teze götürmüştük. Kelle değilce. Oy bilen abi ne? Can iç. Oha! Oha mı? Oha! Oha! Oha dedim sana. Böyle canlı pis aparmadık ama. Aha bak bu yaxşı olmadı da. Neyse burada divar zat görürüm. Bu ne divardı böyle? Neyse gözde ehtiyat edelim bunu. Cındırın bu hareketler. O, oh, özü özünü vurdu dağıttı ki.
Bir tane de dayan, bir tane de dayan. Bir öl elə. Yo, şu anlar heç nəyi unutmamışam, sözümü geri alıram. Bir hafta oynamamaq əksinə xeyrimə işlədi. Bir növ, oh, nə doğru nöqtə. Nə verdin mənə? Qızıl işarə, vacib əşya. Vacib əşya nə də? Belə əşya növü var. Vacib əşya. Burası deyir vacib əşya. Bu nədir? Baxmaq istəyirəm. Yaqayların kralı haqqında hekayə. A. A, yazıb ki, hörmətli oyuncular, üzrü sayın, ola bilər ki, tərcümədə problemlər olsun. Pay içinə bəhməz. Deyən, orada kimdir orada durub? O nədir elə? Çox pis görünür nədirsə. Oy, bülə, bu nədir? Bu nədir belə? Ayaqlı poxdu nədir? Yarıb meyitdi nədir o? Bu nədir belə? Keçid. Dar keçid. O tərəfdə də deşik vardı. Ay, yox! Ay, fu bülə, elə bildim. Çukura düşdüm türlər demiş. Neyse, bu heç xoşuma gəlmir, necə görünür. 100% orada dartacam, diriləcək o. Burası buradan mən nətər çıxım, hə? Düşdüm bura, buradan nətər çıxım indi mən? Orada kimsə də mənə bozarır. Kimdir o mənə orada bozaran? Gördüm. Sən nəsən belə, hə? Nə iğrənç şeysən sən? Yara sürmüş nəsə. Sözün əsli mənasında yarı çürümüş nəsə. Nəsə burada nəsə var. Bu darvazalardır belə. Keçid. Yarıq. Sən canı hara getdim? Oy da boss davasına oxşuyur bura. Sandıq. Sən can nə var bunun içində? Their minds yearn to ascend. Yet vain. Kimlə dalaşmağa gəlmişəm bura? Their glory fades through time. Meymunlar, insanlar, daha doğrusu meymun. In tombs. Of somber gray. Все? Buna göre gelmiştim bura. Yəqin vacib bir şeydi götürdüyüm. Hakkı neydi götürdüyüm gözləyirəm. Gördüm böyle keçsin. Sən canım neydi götürdüyüm? Luna'nın parçaları. Nə Luna, nə parçaları. Ha, bu nədir? Gözə görüm. Nə götürdüm məncənəs? Luna'nın parçaları bu. Və şeydir bu. Buna nə deyirlər? Qəlpə deyirlər, nə deyirlər? Balıqlarda da olur, üstünü soyursan sonra pişirirsən. Bax o, bu nədir? Bu da kəllə. Nəysə, onu harasa yerləşdirməliyik mənə elə gəlir. Çünki elə bil üstündə təsvirində də yazıb ki, heykəli hardansa qop, heykəldən hardansa qopub o. Yəqin ki, bu heykəl deyil. Yox, o heykəl deyil. Tak, biz oradan gəldik bura, buradakı xiyarla döyüşdük. Buradakı xiyarla döyüşəndən sonra ən məntiqlisi bura gəlmək, getmək gəlir. Bu bura. Keç görüm. Yuxarıda nə deyil, ha? Sallaşır. Yanan.
Ve yaş ve mavi yanı demeli ruhunu götürə bilər ya. Yarasa, sen öl yarasa. Vaxtında çəkil. Stamina qutardı. Ay cındır balası. Oy oy oy. Bu deyəsən gündə dura bilmir hə. Canı elə bil gedir gündə. Ya mən elə gəlir. Heh, əm görüm. Bunun ruhunu götürdük. Burası oh, material da götürdük. Okey, zor. Ruh götürdüm. Ruhu neyinirəm mən indi? Ruhlarımız artır sayı öz aramızda görürsünüz. Gigi şeyler almışıq. Kəllə zordu ama bu daha elə bil, daha ya zor idi. İndi sizi bilmirəm. Siz oynadıqca, mən oynadıqca siz görəcəksiniz hansı daha zordu. Ama mən iskranı artırmaq istəyirdim. Gözdün, iskra bir dənə varımızdı. Buna baxaq. Burada nə verir bizə? Bu yaxşıdır. Sənə zərbə vuran vaxtı dondursam daha çox zərbə alır. Okey, bu zordur. Aha, burada nə var? Bura nədir belə? Hoppa. Deyəsən gizli keçid açdım. Biz buradan gəlmədik. Biz gəldik oradakı yarıqdan sola getmək var. Bir də bura. Gəlin bura gedək. Yəqin ki onu ora elə belə qoymayıblar. Yığ görüm. Öpürəm. Yaxşı ki dirilib üstümə gəlmədin. Neçə dənə? Elə bir, bir dənə deyil. Ha? Dedim de elə bir, bir dənə deyil. Hop. Hop hop hop. Hop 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 hop. Getdi. Aha. Ən əsas oldu ki ipək götürdüm. Sən canı dirilmə. Şükür. Söyle bu, burada başka hiç ne yoktu. Buradan geldiği belə. İnanmıram burada hiç ne olmaz. O, gözde heykelin arkasında bekinesi var. Ve düz tapdım. Ne var burada? Spun içinde ne var? Qazan içinde ne var? 9 dəfəli təmizləmə tanrı dermanı. Nesi böyle bir şeydi? O, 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 o. Gördünüz aşağıda bu sarı şey atçı kaldırdı. Zor, yaxşı götürdü gəlib. Devam edelim. Onda burada başka bir şey görmürəm ben. Oradan geldik. Məbəd tapmaq lazım indi balaca. Məbəd yox, altar. Hoppa. O, qabaqda şey görürüm, tüstü görürüm. Qorxa qorxa götürürüm sizəklər. Oğraşdı qorxa qorxa götürürüm. Hop, bunu da götür. Hə, dediyim kimi uşaqlar, biraz xəstəyəm deyə ara sıra səsim tutula bilər. Yəni bilin, səsim niyə belə boğuq gəlir. Davay, iylət. Qulağımdan hər cür pox püsür çıxarır da. Dincəlmə, gəl biraz dincəlsin. Dincəlmək lazımdır, onsuz da geri qayıtmırıq. Ruhları gücləndirmək. Bunu belki güzləndirək. Gel bunu güzləndirək. 1500 verdik. Bir dənə də güzləndirək. Bütün pulumuz onsuz da getdi bura. İstehsal eləməyi nəyimiz eləyə bilərik? Silah istehsal eləyə bilərik mi? Yox. Yaxşılaşdıra bilərik mi? Yox. Paltarlardan... Deyən, budur hal-hazırda bizdə, bunu eləyə bilərik. Bu nə verir bizə? Bu nə verir bizə? Deyən, bu elə bil daha yaxşı şeydir, bu nədir? Bizdə yoxdur. Bizdə hal-hazırda budur, bunu eləyə bilərik. Lazımsızdır.
Bu elə bil ki bizə daha yaxşıdır hal-hazırda. Amma bir dənə bu daha yaxşıdır. Gəlin bunu istehsal edək. Və bunu götürək. Biz həm cuzi olaraq daha güclüdür. Cuzi olaraq, amma... Məl. Yaxşılaşdırmağa bir şey yoxdur. Məl. Tak, mağazindən nə ala bilərəm, nə sata bilərəm. Gəl sataq, nəyimiz var? Nəyimiz varsa satdıq. Tak, almağa heç nə lazım deyil. Bir dənə bu faydalı ola bilər, amma indi o da lazım deyil. Can dərmanı. Hə, mənə zəng gəldi, mənə zəng gəldi. Nəysə, bunlardan bizə tırıq qədərdir, lazım deyil, istifadə edə bilmirik. Burada sadəcə olaraq... Burada sadəcə olaraq butulkanı necəsə yaxşılaşdırmaq olur elə bil, yox. Ya yox. Nəysə yadımdan çıxır. Nəysə, bizim indiki butulkamız çox zordur. Bizim indiki butulkanı mən sizə göstərim. Bizim indiki butulka Kral Games'in sayəsindədir. Çünki Kral Games bizə ön sifariş edilmiş oyun təqdim elədi. O deməkdir ki, ön sifariş edəndə belə zor temalar olur. Məsəl üçün, Kral Games'in butulkası var burada, görürsünüz. Tak ki, Kral Games'e bir dənə təşəkkürlər və bir dənə like. Biz sizə davam eləyək. Deməli... Mənə elə gəlir ki, növbəti bossun yanına gəlir. Çünki məbədə girən kimi sıraz dedi ki, uyda, baxız ad ətrafa. Və burada dirilmə ha. Həfis o zor. Minirlik jenşen. Minirlik jenşen. Uy bilə, bu nədir? Hər yer ətdir. Niyə hər yer ətdir? Burada camatı şişə taxıblar. Lakin PlayStation-ın kabellərini yemə! Dur oradan. Çıx oradan. Bir şey prosto monitorun arxasına keçib PlayStation kabelləri də orada nəsə xırt elədi. Çıxdın mı? Qəşək. Davam eləyək. Oy, oy, oy. Buna bax, yeyə bilərik hər şeyi. Burada nəsə var. Qazansa var deyəsən burada. Hə, heç nə də yoxdur. Kimsə... Bu nədir, hə? Fu bilə, kimsə yeşə qurtlar qoyub ora. Zato bir tərəfdə sandıq var. Və kimdir mənə narahat edir mənə oyun seçən vaxtı? Hə, WhatsApp açıq qoymuşam, mənə Allah. Oy bilə, fu! Fu! 40 ayaqlar. Fu! İyrənc. Yenə də mənə zəng elədilər və mənə yayındırdılar. Amma eb yox, həll elədim hər şeyi. İndi sas qırmağım gəlir. Tak, o. O. Bir qazan. A, meditasiya yeri də elə bildim yeməkdir. Meditasiya zordur. Niyə? Meditasiya bizə ətrafı açır bu bir. İkincisi bizə əlavə xal verir. Və deyəsən bu xiyarla dalaşacaq, hə? Bu da pələngdir. Bizim dalaşmalı olduğumuz da pələngdir. Hiss eləyirəm ki, ağır olacaq. Hiss eləyirəm, ağır olacaq. Amma paltarımız zor da, öz aramızdır. Biraz belə yanmış fason bir şeydir. Çox vəhşi bir şeydir. Amma Memun Kralının paltarı daha zordur. Hə, bir dənə iskra. İskramızı nəyə xərcləyirik indi, gözlə. Çomaqla davaya xərcləyək. Bu da zor söhbətdir, amma eləyə bilməyəcəm bunu. Bu nədir? O! Bərpanın sürətini azı artırır. Daha tez bərpa olaq deyə. Bax, mən bunu istəyirəm uşaqlar. Bax, bunu. Amma iki dənə iskra lazımdır buna. Bu deyir ki, sıfırı basıb qaçırıq, son moment. Həmən eləyən vaxtı o zərbə seriyasını sıfırlamır. Bizdə hal-hazırda sıfırlayır deyə, biz təzdən... Dört bucaq, dört bucaq, dört bucaq sıxırıq, sonra üç bucaq, bax o. Onu sıfırlamır. Oy bilə, bu nədə? Oy bilə, bu nədə? Hər yer qandı, qan içir bu.
Nihayet, niye bu kadar geç çekti? O bile ne korkmuş da. Ha, elə bilir qulluqçusu yox. Aa, bizi səhv saldı Chris ilə. Who cares anyway? I'll gel bura görmə. Oy bile, bu pis oldu bak. Aa. Oy bak, bu pis oldu bak. Neyse, zaten bildim ki turlanmağı var bu xiyarın. Oh. Daşa çevirə bilirsən özünü, amıq. Ne var sənə? Oy bilə. Oy bilə. Ha ha yox. Yox el eləmə bir də. Bo. Səf. Ay bilə. Yox. Kəllədən daha güclü daha bu. Aha. Ben bunu işletmek istedim, alınmadı. Hayda, ilk defadan öldürə bilmeyeceğim bu zındırı. Çünkü çok yayındım. Oy bile, yok! Ha, bir şey, fu! Ben aslında bir şeyleri xoşlayıram da, sen benim bir şeyimi oxşuyursan bir sürü. Biraz lucky oxşuyursan. Oy bile. Oy bile, burnum kaşınan vaxtı niye vurursan? Ay bilə! Qaç! Hayda, bak bu pis oldu, bak bu pis oldu. Neyse, der meymun beynini çok böyük zövqlə yerəm, qalanlarını qoy kral yesin. Mən burnum qaşınmağa vaxt tapdı. Ama çok korkunç bir şeydi, fikir verin gözlerine zaten. Qudurub. Biraz lucky o. Lucky. Sen tayını burada döyürəmi? Xəbərin var. Haa, xəbərin yoxdur. Tabii ki, xəbərin yoxdur. Buradaki şeyi mən təzdən götürməliyəm. Yoxsa, hə, təzdən götürməliyəm. Ay, yo, yo, yo. Meditasiya elədim axı. Elədim, elədim, elədim. Meditasiya elədim. Əlimdə... Allah haqqı elədim meditasiya. Bir dana bu söhbət mənim xoşuma gəlmirdi. Yəni bir dəfə meditasiya eləmişəmsə çaşdırıb mənim ikinci dəfə elətdirmə onu. Bu nə də? Məsələ qırıb eləməyim, içindən həşərat çıxar. İndi bir siz nə armaq istəyirəm? Belə eləyim. Hayda, gücü boşuna işlətdim. Bak, mən bu söhbəti başa düşə bilmirəm. Bak, bəzən gücü boşuna işlədir. Aha, fasilə eləmək lazımdır ikinci zərbəsindən sonra. Hoppa. Ba, ba! Yaxşı! Oy bile bu pisdeydi bak. Oy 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 oy.
Sok içirdim, sok içirdim. Sen öl. Bu yok. Zərbəni də səhv salır bu meymun. Oha. Bu daş olanda bunu vurmaq olmaz bax. Həm cındırın belə bir zərbəsi var. Oy səni! Sən niyə belə incidirsən ki məni? Yenə deyirəm, ekrana eşşək boyda pox oynayanda səndən. Bax. Sən yaxşı edirsən amma düz eləmirsən aməsi. Aha, neyse bu biraz çətindir. Siz səbirsizlik edirəm çünki. Həm də çox danışıram. Həm də ki çox danışıram. Gəlin mən səssiz rejimə keçim. Səssiz rejimə keçim. Bunu məhv eləyirəm. Diqqət belə, diqqət. Yobanı pişik. Mazgələ deyə 15 dəfə ölmüşəm burada. Aa, yenə gəldi bu. Diana, bunun gücünü götürəcəm mən deyəsən. Daş daşma, hə? Ha. Bu oxuduğu mahnıya əsasən deyəsən daşdaşma gücünü qaytardıq. Hoppa. Xatırlayırsınızsa Mortal Shell oyununda belə bir şey var idi. Hoppa. Təşəkkür edirəm. İşdiz. Daşa dönə bilirik indi. Daşa dönə bilirik, gözlə görüm. Bunu bildim. Ama bu bunun əvəzinədir. Ya bu ya da bu. Bunu geri çəkə bilirəm. Yox. Geri çəkərdim. Yox ya. Onu seçin eləməmişəm burada. Bu daha yaxşıdır. Gəl belə elə. İstədiyimiz vaxt söndürə bilərik. Vso. Bizə indi 2 dənə iskır lazımdır ki. Mən orada sevdiyim güc. O. Bunu da götürdüm. Bu nədir belə burada? Daş bərklik. Nəsə çatışmır, hə? Nəsə deyir, sarı krisa ilə dava azad. Həqiqə qan deyə buralar, buna bax. Qanlı su da deyilir, qandır. Nəsə, xiyar fondakı mahnı oxudu ki, sarı krisa ilə dava azad olacaq. Sa onun jetonları kömək eləyəcək, onun dostlarının jetonları, nəsə belə bir şey dedi. Heçsə başa düşmədim, gedirəm yəni. Sadəcə olaraq hara getməliyəm, bayaq belə bir sual var. Orada burulğan var, burulğan... Yoxsa əvvələ mi qayıtmalıyam? Bəlkə əvvələ qayıtmalıyam, o... Amma yox, orada deyildi. Lap əvvəldə də bir dənə yer vardı, yadınızdadır. Sən zan dönüşmə. Həbsə qışı. Yadınızdadır, lap əvvəldə də bir dənə yer var idi. Başladı mahnı oxumağa.
Orada da nese tələb olunurdu bizdən, amma bilmirdim nə tələb olunur. Oy bilə. Neyse, canımızı dolduraq, mənə... Oh. Denən ki, qazansadı o, nəsə var orada. Oy bilə. Alınmadı. O L2-dir, R2-dir nədir? Mən onu idarə eləməyə hələ də tam başa düşməmişəm. Az görüm, nə var burada? Qızıl spağan içində. Hoppa, nəsə dərmana əlavə tapdım. Bu nədir belə? Meyit. Meyitdir o. Ayda, canım yoxdur, sən... Ah, bir sövqə şey alır. Burada bu var. Götür. Hop. Aha, deməli nə götürmüşük? Bu nədir? Bu bizə nə verir? Bu nədir? Ah, yox, lazım deyil, neysə, özümüzünki yaxşıdır. Burada dincəlmək. Deməli dostlar, bu bölümü burada bitirirəm. Biraz çox çəkdi bizim pişiklə davamız. Mən də fasilə eləməliyəm. Yəni ki, siz də baxmaqda fasilə eləməlisiniz. Mən sizlə burada sağollaşım. Növbəti bölümdə girəcəyik bu balaca şəhərə. Şəhərcikdir nədir? Kənddir nədir? Qəsəbədir nədir? Girəcəyik ora, sağa sola düşmənləri piçəcəyik. Çatışmayan ikinci obyekti götürüb. Təzdən qaydacaq. Amma ondan əvvəl gəlin bir dənə bizsiz nə qaraq. Bir dənə bura gedək. Bura yox. Ba bura. Bir dənə bura qaydaq. Görüm o yekə darvazalar açmaq üçün bizə lazım olan hər şey varmı? Yoxsa hələ ki çatışmır nəsə. Çünki mən bu dəqiqə o sual beynimdə yaranıb. Bax o darvazaları. Deyəsən oyda. Hə. Mənə maraqlıdır. Bu darvazanı açmaq üçün bizdə nəsə var. Çatışmayan. Və görürsünüz burada keykəl. Hə. Çatışmır. Deməli ona da buna da eyni şey çatışmır. Onda belə çıxır ki biz bura yox. Birinci o birisinə gedəcəyik ondan sonra. Çünki orada... Bax buna qayıtdıq bura. Şirin... Daha doğrusu pələngi məbədin yanına gedərik. Və burada, burada qaldıq. Pələngin məbədinə gedərik, oradakı heykəli işlədərik. Çünki heykəlin yanında balaca heykəl var. Ondan sonra gələrik bu qapıya girərik. Mən elə gəlir ki, əsas həmən o qapıdır. Bir daha dediyim ki, uşaqlar, bizim bu seriyanın sponsoru Kral Games-dir. Kral Games haqqında ətraflı məlumatı rəylər bölməsində var. Online oyunlar mağazasıdır, sərfəlidir, şəxsən özüm istifadə edirəm. Və oyunu bizə o təşkil edir. Like atmağı, rəy yazmağı unutmayın. Mən sizinlə burada sağollaşıram. Növbəti videoda görüşənə dək.